Hər birimiz zaman-zaman cəmiyyətin istəklərini nəzərə alırıq, təbii ki. Bu bəzi zamanlarda çox əhəmilidir. Zigmunt Freud deyir ki, məhz insanın şəxsiyyətini formalaşdıran super ego və id-in toquşmasıdır. Yəni onların bir-birini tənzimləməsindən bizim şəxsiyyətimiz, bizim mənimiz yaranır. Super ego cəmiyyətdir, id bizim arzularımızdır. Ego isə bizim mənliyimizdir və bu ikisinin toquşmasından, bu ikisinin tənzimlənməsindən bizim şəxsi düşüncələrimiz, şəxsiyyətimiz və mənliyimiz formalaşmış olur. Amma çox təəssüf ki, bugünkü günümüzdə bizim cəmiyyətimizdə super ego, yəni bizim şəxsi həyatımıza özünün vəzifəsi olmayan məsələlərdə müdaxilə edir. Superego-nun əsas vəzifəsi bilirsiz nədir? Superego əslində insani davranışlara zidd davranışlardan bizi çəkindirmək üçün var. Yəni parçalamaq, vəhşilik eləmək, dağıtmaq, tökmək, bu sənə məxsus deyil. Yəni təbiəti məhv eləmək, canlıları məhv eləmək, öldürmək, bunları etmə deyər əslində superego, amma bu gün bizim heç kəsin bilməməli olduğu və ya da ki, qərarları sadəcə biz verməli olduğumuz məsələlərə müdaxiləyə belə girişib. Süper ego, yəni özünün vəzifəsi olmayan məsələlərə müdaxilə edir və insanların psixologiyasını korluyur və insanların öz şəxsi həyatları haqqında qərarlarına mane olur. Ən əsası da bizim şəxsiyyətimizin formalaşmasına, yəni mənim formalaşmasına ciddi bir şəkildə mane olmuş olur. Kimsə həyat yoldaşından ayrılır bu sadəcə onun məsələsidir və heç kəs ailəsi dağılsın deyə ailə qurmur. Amma gəl görək, cəmiyyətin sorğusu, qonunun, qonşunun, qohumun, əqrəbanın sualları, niyə ayrıldınız? Bu səbəb ola bilməzdi. Barışan, gəlib aparmalılar məsəli kimi fikirləri insanların inanır ki, bizim düzəltməyə çalışdığımız psixologiyasını yerlən bir eləyir. Və ona görə həmişə deyirəm əslında mən kim bunu necə qəbul edirəm bilmirəm amma Azərbaycanda psixoloq olmaq çox ciddi bir məsələdir, çox çətindir və məncə ən çox ən böyük mükafatı Azərbaycanda psixoloq olan insanlar hak edir deyə düşünürəm. Çünki həqiqətən çox çətindir. Bir insanın psixologiyasını düzəltmək, onun düşüncələrini tənzimləmək asan olardı ki süper ego sadəcə öz işini görmüş olsaydı. Ola bilər ki, bu irsən ötürülüb bizə öyrənilmiş bir şeydir. Yəni bu davranış məs öyrənilmiş bir davranışdır. Bu düşüncə məs öyrənilmiş bir düşüncədir. Cəmiyyət nə deyər? İnsanlar mənim bu davranışıma necə baxar? Və nəticədə də biz davranışımızı buna görə tənzimləyirik. Amma əslində müəyyən miqdarda, dediyim kimi, insani davranışlara zidd davranış olmadıq müddətəcə bizim istəklərimiz və arzularımız, bizim məqsədlərimiz əslində sadəcə bizi araqlandırmalıdır və fərqində ol əgər ki sən fərqində olmasan Amin ol, yani cəmiyyət davamlı olaraq yenə müdaxilə etməyə, sənin də evladlarına, gələcəkdə müdaxilə etməyə və sənin evladlarının da evladlarına bu şəkildə onların şəxsi həyatlarına müdaxilə etməyə davam edəcək. Fərqindəliyin ən gözəl tərəfi, məsə o öyrədilmiş olan şeylər var, ha, yanlış olan davranışlar, yanlış olan ə, düşüncələr, o düşüncələrimizin və davranışlarımızın ortadan qalxmamın bir yolu var, o da fərqində olmaq. Fərqində olmaq ki, bu həyat mənimdir. Fərqində olmaq ki, mən ailəm dağılsın deyə ailə qurmamışdım. Bu həyatda nə çətinliklər çəkdiyimi mən bilirəm. Fərqində olmaq ki, mən də işləmək istəyirəm. Sadəcə istədiyim bir iş, yəni buna uyğun, istəmə uyğun bir iş yoxdur. Fərqində olmaq ki, mən də evlad istəyirəm. Sadəcə bu evladın dünyaya gəlməyi üçün mən psixoloji hazıram, amma fiziki cəhətdən mən yetərliyəmmi və bu niyə cəmiyyəti maraqlandırmalıdır ki, mənim evladım var, yoxsa yox? Və fərqində ol sən neçə yaşında ailə qurursan, qur və ya hətta ailə qurmursan. Qurma bu heç kəsin şəxsi həyatına müdaxilə etmək kimi bir haqqı hüququ yoxdur. Bu sənin həyatındır və əlindən gəldiyi qədər cəmiyyətin sənin şəxsi məsələlərinə müdaxiləsinə mane ol ki, həqiqi huzurun, həqiqi xoşbəxtliyin dadını biləsən.